Hər kəsə salam. Bu gün sizlərlə tortun üzərini necə düz hamar etməyi, kremin ipucularını, hansı kremdən necə istifadə etməyi inşallah ki, sizlərə açıqlayacağam. Çox izləyici bu videonu məndən rəylərdə istəmişdi. Ona görə sizlər üçün hazırlayıram bu videonu. Sizdən sadəcə kanalın və səhifənin aktivliyi üçün like etməyi, qat etməyi, bəyənməyi, paylaşmağı istəyirəm ki, yəni e, mənim də bu əziyyətimin qarşılığında sizlər də bunu edəsiniz. Əvvəz e, etməsinizə təşəkkür edirəm. Allah razı olsun. İl gəncə onu deyim ki, kremləmək üçün çox gözəl bir kreminiz olmalıdır. Kremləmək üçün krem çeşidləri e, müxtəlifdir. Yəni krem şanti ilə, qaymaqla, e, qanaş ilə, sonra yağlı krem ilə, butter cream deyilir. Onunla da qapaya bilərsiniz. Mənim videonun altında krem şanti ilə olan resepti yazacağam. 1 e, kiloya neçə litr e, su, e, su getdiyini yazacağam süd qətiyən əlavə etmirsiniz. Yəni süd ilə olmaz. Həm e, tamına görə, həm də ümumiyyətlə uzunömürlü olması üçün su ilə yaxşıdır. Hətta işlətdiyim krem şanti markasını da videonun sonunda paylaşaram. Belə deyim ki, krem şantinin qvamı, qatılığı çox əhəmiyyətlidir. Ondan sonra sizlər də gözəl, krem, yəni kremliyə biləcəksiniz, tortunuzu qapaya biləcəksiniz və e, bu ə, spatulanı əldə tutmağın qaydası var. Ə, mən göstərdiyim kimi, yəni videoda onu sırf sizlər üçün açıq-aydın göstərməmişəm, amma ə, biləyinizlə, yəni biləyiniz o spatulanın tutacaq hissəsindən bərabər olmalıdır. Hətta yəni siz əlinizlə məsk etsəsiz görəcəksiniz ki, çətini çəkirsiz. Spatulanı qətiyən əldə düz tutmuruq, ancaq belə dairəvi hərəkətlərlə edirik. Mən bir video var, ona baxıb öyrənmişdim. O videonun linkini də bu videonun açıqlama qismində qoyacağam. O videoda müəllimdir, yəni tələbələrinə öyrədir, şirniyyatçı türk videosudur. Çox gözəl izahıdır. Ona görə istərdim ki, siz o videoya da baxasınız. Mən də o videoya baxıb çox şey öyrənmişəm həqiqətən də. Yəni belə deyim ki, həmişə şey edirdim, hələdən bir söz eşidirdim, hələ bir məsləhət verirdi. Yaxşı nəticə əldə ed edə bilmirdim. Amma o videoda o qədər açıqlayıcı, yəni ipucları verib ki, xanım həqiqətən də çox gözəl bir videodur. Ona görə istərdim ki, siz də onu izləyəsiniz ən əsas bir nüansı deyim ki tortu ilk öncə birbaşa mən qapamıram. Ola bilər ki bəzi ustalar birbaşa qopar, amma məndə o alınmır. İlk öncə mən tortu Ə, qəlib içə, içərisində yığıram. Sonra isə həmin tor soyucuda qalır 2-3 saat. Daha sonra onu çıxarıb qaymaqlı kremlə bir dəfə kremləyirəm, hansı ki, üst qırıntılarını yığmaq üçün, kənarını, üstünü kremləyirəm, çox yox amma. Sadəcə üstünü ə, biraz qapayıram. Ondan sonra isə o da soyucuda 3 saat qaldıqdan sonra başlayıram krem əlavə edirəm. Yəni ə, baxın, bu formada bax soyucuda bu 3 saat qalıb və belə olarkən başlayırıq üstünü ən üst hamarlamağa, yəni ən üst kremini əlavə etməyə və indi kremi də necə əlavə etdiyimi görəcəksiniz. Üzərinə 2-3 spatula ilə əlavə edirəm, 2-3 qaşıq kimi. Kənarlarına isə 5 sm aralıqlarla krem əlavə edirəm bir spatula ilə. İlk öncə üzərinə topa kimi qoyuruq, ondan sonra onun üzərindən dairəvi hərəkətlərlə, yenə deyirəm, qətiyyən düz düz etmək olmaz. Üzərini tam hazırlayırıq ki, sanki qıraxtan da səpər kimi, kənardan səpər kimi çıxmalıdır kənarlarını da hamar etdikdən sonra siz özünüz görəcəksiz. O aralıqlarla qoyduğunuz krem tam bəs edəcək. Yəni hətta çox krem belə getmir, yəni 2 dəfə qapamıram, 1 dəfə yetirəm. Və tam qapadıqdan sonra da özünüz görəcəksiz ki, artıq kremlər gəlir spatulaya. Həmin o spatulan təmiz etmək lazımdır. Yəni qabın kənarına sıyırın və kənarlarını da düzəldin. Ondan sonra artıq siz kənarlarını üzləşdirdiniz, üstü də düzdür və qalır üstündə hansı ki kənarları, yəni kənarı və üstü biraz üstünün kənarı daha düzsüz, təhliksiz olur. Onu da düzləşdirmək üçün təmiz spatula ilə, deməli, ə, kənardan içə doğru belə edirsiniz və əlinizlə təmizləyirsiniz. Bunu mən də bilmirdim həqiqətən də. Əlinizə əlçək də gədirə bilərsiniz. Bu mənim bacımın tortu olduğu üçün, yəni tam gönül rahatlığı ilə öz əlimlə hazırladım. Amma sfajlərdə əlçəklə edirəm, onu da qeyd etdim. Yəni ə, üstdən içə doğru çölə doğru qətiyən etmək olmaz. Çölə doğru əssəniz qıraqları əyiləcək, kənarlar əyiləcək. Üstdən e, yəni üstündən təmiz spatula ilə düz formada tutursunuz spatula və içə doğru edirsiniz. Belə ortaya doğru, yəni mərkəzə doğru getməlidir. Və onu da mütləq əlinizlə təmizləyin. Belə etsəniz inanın ki, o qədər gözəl olacaq kənarlar, dübbə düz olacaq, çox gözəl olacaq. Yenə də deyirəm, bunların mən heç birisini bilmirdim, nə də bunu mənə deməyəlar ki, zəih etmirdi və heç bir tort videosunda bunu deməyəlar ki, zəih etmirlər. Sadəcə bir dənə Günel Əhmədova kanalı var, o çox gözəl izah edir. Ona da baxmışam çox tort hamaramağını, amma Bunu mən məhz, məhz hansı kanaldan öyrənmişəm, onun linkini atacağam. Siz də izləyin, oradan da ipuçlarını öyrənin. Baxın, nəticə belə oldu. İnşallah ki, sizlər də hazırlayarsınız. İnşallah mənim bu videoda dediklərim, göstərdiklərim sizlərə bir ipucu ola, kömək olar inşallah Allahın izni ilə. Gözəl tortlar hazırlayarsınız. Hələlik, Allah hafat olsun. Yeni-yeni videolarla görüşənə qədər.